Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Zəfər günü ilə bağlı paylaşım edib. Birinci xanım Twitter hesabındakı paylaşımında Zəfər gününüz mübarək, Allah vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə rəhmət eləsin. Uca Tanrı doğma Azərbaycanımızı daim qorusun deyə qeyd edib. Xatırladaq ki, Azərbaycanın vətən müharibəsində Ermənistan üzərində qələbə qazanmasından 2 il ötür. Qarabağ! Qarabağ!